Əziz və hörmətli izləyicilərimiz, hər kəsdən xahişimiz videomuzu bəyənək və abunə olaq ki, yeni xəbərlərdən hər kəs xəbərdar olsun. Öncədən təşəkkürlər. Xameyninin Ərdəbildəki nümayəndəsi Amili Dinəymana gəlib. Konkret Az Telegram kanallarını istinadla bildirir ki, Ərdəbilin imam cüməsi Azərbaycanlı heç bir problemin olmadığını, sepahın təlimlərinin xoş məramlı olduğunu, yük maşınlarının saxlanmasına qarışmadıqlarını söyləyib. Daha sonra o, İranı parçalamaq istəyənlərə, İran torpaqlarında Türk bayrağı asmaq istəyənlərə səslənib. Azərbaycan dövlətindən istəyirik ki, qonşuluq münasibətini hörmətlə yanaşsınlar, xarici qüvvələrin bölgəyə ayaq açmasına imkan verməsinlər. Xatırladaq ki, bir neçə gün öncə Ərdəbilin dini lideri Amili Azərbaycanı təhdid edən mesajlar vermişdi. İndiki xütbəsini isə kağızdan oxuyub. Qarabağa qanunsuz şəkildə yük daşıyan İranın bəzi özəl yük daşıma şirkətlərinə xəbərdarlıq olunub. Konkret Az bildirir ki, bunu İranın Azərbaycandakı səfiri Seyid Abbas Musəvi jurnalistlərə açıqlamasında deyib. Musəvinin sözlərinə görə bununla əlaqədar Azərbaycan tərəfindən rəsmi şəkildə məlumatlar alındıqdan sonra addımlar atılıb. Musəvi bildirib ki, İran şirkətlərinə tapşırılıb ki, Azərbaycanın ərazi bütövlüyü və suverenliyi qorunmalıdır. Lakin bütün bunlara baxmayaraq, İranlı sürücülərinin saymazyanalığı, özbaşınalığı davam edir. İran yük maşınları Yoruskafan yoluna alternativ zigzag yoldan istifadə edirlər. Rusiya Prezidenti Vladimir Putin və Türkiyəli həmkarı Recep Tayyip Erdoğan Soçidə baş tutacaq görüşdə Suriyadakı terrorçular və müxaliflərin sərhədinin müəyyən edilməsi məsələsini müzakirə edəcək. Axaraz xəbər verir ki, bu barədə Rusiya Xarici İşlər Naziri Sergey Lavrov danışıb. 2 il əvvəl İdlibin eskalasiya zonasındakı vəziyyətlə əlaqədar xüsusi müqavilə bağladığımız Türk ortaqlarımızla danışırıq. Bir neçə gündən sonra Rusiya və Türkiyə prezidentlərinin növbəti görüşü baş tutacaq. Burada bu öhdəliyin necə yerinə yetirilməsi məsələsi əsaslı şəkildə nəzərdən keçiriləcək. Bu öhdəliklər yavaş-yavaş yerinə yetirilir, Lavrov vurğulayıb. Müzik